Uşaqlıqdan oxuyuram. Bizim ailəm musiqi ailəmdir. Mənim atam Bart idi. Bart özü mağını yazır, özüm oxuyur. Oxuyurdu, aha. Və uşaqlıqdan mən Bulat Akucava mağını oxudum, Vysotski, Vladimir. Sonra mən musiqi məktəbəyə getdim. Ailənizin istəyi ilə? Yox, 7 yaşı var idi mən. Mən oxumuşdum və anam dedi, o, sən oxuyacaqsın. Səsi 7 yaşınızda ilk səfə ifa eləmişdiniz. Bəli. Ondan sonra gördülər səsiniz var və ananız dedi ki, oxuyacaqsınız. Oxudum konsertdə, Bart konsertləri idi. Bizim yaxşı bir dostum var idi. O dedi, çox gözəl oxuyursan. Məncə, davam elə. Sənin yol pop. Pop musiqidə və bir müsabiqə keçirilib, İpək yolu. İlk müsabiqə buydu qatıldığınız. Aha, İpək yolu. Bu müsabiqə 2001-ci ildə idi. Dəvət edirdi məni. Neçə yaşınız var idi onda, Məriyyəm xanım? 17. 17 yaşınız var idi artıq. Sonra Bakı payızı. Bakı payızı. Olub 2003-3-3-3-cü ildə. Orada İpək yolunda qalib oldunuz mu, yoxsa laureat oldunuz? Laureat. Laureat. Bakı payızda ikinci yer tutdum. İkinci yer tutdunuz, aha. Ondan sonra isə gəldi Avroviziya. Yox, ondan sonra. Ailə qurdunuz. Bəli. Aha, 2003-cü ildən sonra ailə qurdunuz. 2005-ci ildə. 2005-ci ildə. Ha, tapdım. Sonra uşaq. Amma sənət adamı deyil yoldaşınız. Yox. Başqa bir sahənin adamıdır. Absolut. Amma dəstək eləyir sizə. Əlbəttə, dəstək eləyir. Başqa yolu yoxdur. Başqa yolu yoxdur. Variant yoxdur. Yox, yollar çoxdur, siz də fikirləşsiniz. Amma sizin... Yox, mən ona dedim. Ya mənə dəstək eləyirsən, ya... Alınmır, yəni alınmır. O da sağ olsun, dəstək oldu, maşallah. Görüntümüz var.